Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda çox ləzzətli xəmir yoğurmadan almalı pirok hazırlanmışam. Bunun hazırlanma qaydasını sizinlə paylaşıram. Xəmir yoğurmadan hazırladım bu piroku. Çox ləzzətli, qat-qat almalı pirok alınıb. Hər kəsin rahatlıqla hazırlaya biləcəyi bir pirokdur. Çox yaxşı da pişib. Yumuşak, almalı, qat-qat bir piroq alınıb. İndi keçək piroqun hazırlanmasına. Piroqu hazırlamaq üçün 1 stəkan manlı yarması, 1 stəkan şəkər tozu, 1 stəkan un götürmüşəm. Bunların hamısını bir qaba boşaldıram. Bir çimdik duz əlavə edirəm. Bir paket qabartma tozu. Hamısını yaxşı-yaxşı qarışdırıram. Yaxşı qarışdırandan sonra hamısını hazırladığım qarışımın hamısını yeni stəkanlarda 4 eyni bərabər hissəyə bölürəm. Qarışımın hamısını 4 bərabər hissiyə böldüm. Piroq almalı piroqdur. Alma götürmüşəm, təmiz yumuşam. Almanı 2 hissəyə bölürəm. 3 hissəsin için təmizləyirəm. Qabığını soymuram. Sütkəşdən keçirdəcəm. Təmizlədiyim almaların hamısını sütkəcin iri gözündən keçirdirəm. İstəyə görə almanın qabığı soya da bilərsiniz, amma belə də yaxşı olur. Almalar nə qədər şirəli olsa, o qədər yaxşıdır. Onda daha yaxşı alınır. Almalar rəndəliyi başqa bir qaba yığdım. Üzərinə yar limonun suyunu sıxıram. Yarım çay qaşığı darçın əlavə edirəm. Qarışdırıram. Piroqu diametri 22 cm olan formada hazırlayıram. Formanın içini, kənarlarını yağlı kağıt sərmişəm. Hazırladığım bu qarışımın bir hissəsini bura əlavə edirəm. Hər yerinə bərabər olacaq şəkildə yayıram. Yaydıqdan sonra qaşıqla düzəldirəm. Hər yeri eyni olsun. Hazırladığım almalı içlikdən əlavə edirəm. İkinci stəkan əlavə edirəm. Serpiştirirəm üstünə, hər yerinə. Serpişdən sonra üstündən biraz belə bastırıram. Yenə alma əlavə edirəm, hər yerinə yayıram. Almaların üstündən biraz yaslayıram. Yine hazırladığım un karışımından üstüne serpiştirirəm. Hamısını eyni qayda ilə hazırlayıram. Üstündən bastırıram biraz. Qabda qalan almanın hamısını artıq əlavə edirəm. Onu da hər yerinə yayıb sonuncu stəkandakı içliyə əlavə edirəm. Sonuncu içliyi də səpib üstünü örtürəm. Hər yerin hamarlaşdırıram. Süt götürmüşəm 150 milli. Quru olmaması üçün hər yerini biraz
süt əlavə edirəm. Süt əlavə etdikdən sonra çubuqla biraz bir iki yerdən belə oyu qaçıram ki, süt hər yerinə getsin. 100 qram ərinmiş kərəyağı əlavə edirəm. 180 dərəcəlik sobada 45-50 dəqiqə pişirirəm. Piroğum bir işte hazır oldu. Artık sobadan çıxartmışam. Çox yaxşı pişib. Üstü yaxşı qızarıb. Çöpünə yoxlayıram. Ələ yapışmırsa. Deməli yaxşı pişib. Qoyuram qalır. Tam soğuyur. Piroğ soyduqdan sonra piroğun üstünə şəkər kirşanı səpirəm. Kəsək görək piroğumuz necə alınıb. Çox ləzzətli bir piroqdur. Çox yaxşı pişib, çox ləzzətli, almalı bir piroq alınıb. Hazırlanması da çox asandır. Siz də hazırlayın. Hazırlaya bilən hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.